Şoğuz vilayətinin yaşayıcısı Gülayim İbadullayeva 2020-ci ilin sentyabr ayında İstanbul şəhərində itirim oldu. 2 ildən bəri xəbər alıb bilməyən közönəyən Gülayimin yaxınları qatı aladılan yerlər. En sonku gözəki telefondakı gəpləşiğində Türkmenistandakı adamsının Gülayim ilə doğamlı uruş yandığını aydıbdır. Gülayim itirim olundan bəri adamsı təzədən öylənəndiğini və 4 çağasından ikisi durmuşa çıxandığını yaxınlar xəbər verdi. Eğer de deyir olsa 4 çağasını taşlamazdı. Hökman bir yerden çıkardı diyen yakınları Gülayim'dan en bulman nəhildi olsa bir xəbər almaq istəyərlər.